Çində dövlət hakimiyyətinin ali orqanı olan Xalq Nümayəndələr Yığıncağının illik sessiyası işə başlayıb. Çinin ali qanunverici orqanı olan Xalq Nümayəndələr Yığıncağının illik sessiyasında ölkə həyatının ən mühüm sahələrinə dair qərarlar qəbul olunur. Təxminən 3000 deputatın iştirak etdiyi bu ilki sessiyada da bir sıra vacib qərarlar qəbul olunacaq, qanunlara düzəlişlər və əlavələr ediləcək. Sessiyanın açılış mərasimində Çin Xalq Respublikasının sədri Si Jinping və ölkənin digər rəhbər şəxsləri iştirak edib. Açılış sessiyasında Çin Dövlət Şurasının sədri Li Keqian hökumətin hesabatını təqdim edib. Cari ildə ümumi daxili məhsulun artımının 5,5% civarında hədəfləndiyini bildirən baş nazir, hökumətin bu il diqqəti əsas iqtisadi göstəricilərin sabitləşməsinə yönəldəcəyini, dünyanın ikinci böyük iqtisadiyyatı olan Çinin mümkün risk və çağırışlara qarşı iqtisadiyyatın genişlənməsi üçün dəstək tədbirlərini gücləndirəcəyini deyib. Li Keqian hökumətin il ərzində 11 milyon yeni iş yerinin yaradılmasını və işsizlik səviyyəsini 5,5%-dən aşağı saxlamağa hədəflədiyini açıqlayıb. Milli valyuta olan yuanın mübadilə kursunun balanslı səviyyədə sabit saxlanılacağını bildirib. Qeyd olunub ki, büdcə layihəsində müdafiə xərclərinin 7,1% artımı təklif olunur. Martın 11-nə dək davam edəcək 13-cü çağırış Çin Xalq Nümayəndələr Yığıncağının 5-ci sessiyasında ölkə həyatının müxtəlif sahələrinə aid məsələlərlə bağlı müzakirələr aparılacaq. Sessiyanın gedişində hökumətin hesabatı müzakirə olunacaq. Ötən il üçün Milli İqtisadi və Sosial İnkişaf Planının nəticələri, büdcənin icrası müzakirə olunacaq. Cari il üçün plan və büdcə təsdiqlənəcək. Bundan əlavə, Yığıncağın daimi komitəsinin, Ali Xalq Məhkəməsinin, Ali Xalq Prokurorluğunun hesabatları dinləniləcək. Digər ölkə əhəmiyyətli məsələlərə baxılacaq. Gündəliyə bəzi qanunlara əlavə və düzəlişlərə baxılması da daxildir. Qeyd edək ki, Çin Xalq Nümayəndələr Yığıncağı Çində dövlət hakimiyyətinin ali orqanıdır. Yığıncaq Çin Xalq Respublikasının sədrini və onun müavinlərini seçir. Nazirlər Kabinetinin sədrini və üzvlərini təsdiq edir. Silahlı qüvvələrin ali idarəçi orqanı olan Mərkəzi Hərbi Şuranın, habelə Ali Xalq Məhkəməsinin sədrlərini və Ali Xalq Prokurorluğunun baş prokurorunu seçir. Çin Xalq Nümayəndələr Yığıncağının hər çağırışın səlahiyyət müddəti 5 ildir. Onun sessiyaları ildə bir dəfə adətən martın əvvəlində çağırılır. Sessiyalar arasında olan müddət ərzində yığıncağın funksiyalarını onun daimi komitəsi həyata keçirir.